Salam xanımlar, xoş gördük sizləri. Bugün mən sizə krupun toxunuşunu göstərəcəm. Deməli, bunun üçün bizə 260 metrlik bir ipdən mən istifadə etdim. Belə bir bu ölçüdə ip lazımdır, təxmini. Ancaq siz bunun hündürlüyünü biraz uzun eləmək istəsəniz, bəlkə də birindən daha artıq sizə lazım olar. Onun artıq olub olmamağı sizin belinizin incəliyindən, qalınlığından asılıdır. Deməli, öncə belinizin ölçüsünə uyğun bu aşağı hissəsini toxuyuruq. Daha sonra bu yuxarı hissəsini davam elətdiririk. Deməli, mənim toxuyacağım krop 30 santı 2 qat formadadır. Deməli 60 santıdır belimin incəliyi. Mən 60 santlıq bel incəliyində toxuyuram. Siz öz belinizə uyğun onu böyüdürsünüz. Deməli uzunluğu isə ipi ilə birlikdə uzunluğu deməli 38 santıdır. Ancaq ipsiz formada deməli 26 santıdır. Deməli mən ölçülərini bu formada eləmişəm. Mənə lazım olan ölçülərə uyğun ölçüləri verdim sizə. Siz ancaq öz belinizin ölçüsünə uyğun bu enini və hündürlüyünü də istədiyiniz hündürlükdə toxuya bilərsiniz. Ancaq bu sıraların sayını artıraraq ona uyğun, ölçünüzə uyğun toxuyursunuz. Ancaq qalan hər şeyi ən xırda detallarına qədər mən izah eləmişəm. Buyurun, birlikdə toxuyaq. Bunun üçün bizə deməli milça lazımdır. Toxuduğum müddətdə göstərəcəm. İşarələmək üçün sancaq lazımdır. Bir də ip lazımdır. Başqa heç bir şey. Buyurun, birlikdə toxuyaq. Məli xanımlar, krop üçün bizə lazımdır belə koton ip lazımdır, pambıq. Çalışın ki çox belə yun, çözlənən yun olmasın. Daha sonra 2 cür milçə lazımdır. Rezin hissəsinə, manjet hissəsinə 2,5 milli, 3 milli ilə eləyək və yaxud da 2,5 milli ilə eləyirsənsə yuxarı hissəsini 3 ilə eləyin. Əgər 3 ilə başlayırsansa 3,5 ilə də davam elətdirmək lazımdır. Mən 3 ilə başlayıram. 3,5 ilə də davam elətdirəcəm. Deməli, öncə ipimizi götürürük, zincir çəkirik. Bu ipin qalınlığına uyğun mən 25 zincir çəkirəm. Bu formada toxumanı heç bilməyənlər üçün bu formada belə qoyuram üst-üstə. Toxumanı bilməyənlər üçün göstərirəm. Keçirtdim. Bunu formada bərk edirəm. Daha sonra nə çox boş, nə çox bərk zincir çəkirəm. 25 dənə zincir çəkirəm. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25 zincir çəkdim. Və bir zincir də çəkirəm. Bu geri dönüş üçündür. Mən sonucu çəkdiyimdən yox, ondan əvvəlki zincirin içindən salıram bu formada. Çıxartdım. İkisinin içindən çıxardıram. Bu formada
hər bir ilmənin içindən bir dənə çıxardıram. 25 dənə olur. Bir daha göstərirəm. Saldım, çıxartdım və bu ikisinin içindən çıxardıram. Saldım. Bu formada sıranın sonuna qədər bu formada belə toxuyuruq. Nə artırma, nə azaltma eləmirik. Hər birinin içindən bir dəfə çıxardırıq. Sona qədər bu formada toxuyaq, sonra davam elətdirək. Deməli, sona gəlib çatdıq. Son ikisini toxuyuram. Bir və sonuncudan çıxartdım. Çıxardandan sonra bir zincir çəkirəm və çevirdim. Çevirdim bu tərəfə. Deməli, göründüyü kimi burada sümbül formasındadır. Belə sümbül formasındadır. Və bu sümbül formasının hər birinin içindən belə salıram arxa tərəfə. Mənə tərəf yox, arxa tərəfə olan qanadından götürdüm və toxudum. Saldım, aradan saldım bu formada. Arxa qanadından götürdüm. Deməli, mənə tərəf olan yox, o tərəfə, arxa tərəfə olan qanadından hər birini götürürəm. Bu formada götürürəm. Toxuyuram. Mənə görə arxa qanadıdır. Əslində bu ön tərəfidir. Buradan götürdüm, aradan saldım. Bu formada götürürəm, axıra qədər formada toxuyuram. Ta başa gələnə qədər bu formada toxuyuruq. Hər birinin içindən bir dənə götürməklə formada toxuyuruq. Başa qədər. Deməli, gəldik, sona çatdıq. Demək, sonuncuda götürdüm. Deməli, mən ən sonuncuda hər birində bu formada hər iki qanadını götürürəm. Bu formada hər iki qanadından toxuyuram. Çünki belə olanda bu rezin hissəsində açılmalar olmur. Bir daha bir zincir çəkirəm. Çəkdim və yenə də çevirirəm. Çevirdim. Deməli, çevirdim. İlk bir daha götürürəm bu formada hər birinin içindən. Bir də çalışın ki, bunu toxuyarkən tez-tez sayın. Elə olsun ki, əsasən olur ki, bu əvvəldə, sonda eləyəndə əsasən azalma, artma ola bilir. Ona görə də siz çalışın ki, tez-tez sayın. Baxın ki, əgər hardasa səhv eləyəndə onun üstünü tez alın ki, səhvinizi düzəldin. Ona görə də mən də tez-tez sayıram, baxıram. Ola bilir də adam azalma olur, artırma olur. Çalışın əsasən bu hissədə, bir də bu hissədə əsasən olur. Ya azaltma olunur, axırıncı ilmə alınmır, qalır arxada, ya və yaxud da artırma olur. Bu formada deməli bir buradan, bir buradan. Mən göstərdiyim şəkildə bu içəri qanadını almaqla arxa tərəfindən götürürük. Bu formada müəyyən bir uzunluqda toxuyuruq. İndi mən toxuduğum uzunluğu sizə deyəcəm, ölçüsünü deyəcəm. Ancaq siz öz ölçünüzə uyğun, əgər özünüz üçün toxuyursunuzsa, özünüz üçün və yaxud da kim üçün toxuyursunuzsa,
Onun ölçüsünə, belinin ölçüsünə uyğun toxusanız daha yaxşı olar. Çünki hər kəsin öz ölçüsü var. O ölçüyə uyğun toxusanız mənim ölçümlə uyğun gəlməyə bilər. Və yaxud da ipinizin qalınlığı ilə uyğun gəlməyə bilər. Ona görə də mən sizin üçün ölçüləri deyirəm. Hansı ölçüdə, hansı böyüklükdə olmalıdır, enidə, uzunluqda olmalıdır. Onu siz öz ölçünüzə uyğun toxuyursunuz və onu uyğunlaşdırırsınız. İndi mən bunu mənim ölçümə uyğun toxuyuram. Onun ölçüsünü sizə dəqiqliyini deyəcəm. Biz müəyyən uzunluqda bu formada gedib gəlməklə müəyyən uzunluqda toxuyuruq. Daha sonra sonraki mərhələsində nə etmək lazımdır, onu davam elətdirərik. Deməli, xanımlar, gəlib sona qədər toxudum. Arxa qanadından götürərək bu formada toxuyuruq. Toxuduq. Və sonuncunu hər iki qanadından götürürəm. Götürdüm. Toxudum. Daha sonra bir zincir çəkirəm. Zincir çəkdim. Və buradan götürdüm, bir içindən çıxartdım və bunu da içindən çıxardıram formada. Çıxartdım. Daha sonra çevirirəm. Çevirirəm və hər iki tərəfdən bir buradan götürdüm və keçirtdim içindən. Bu formada hər ilmədən bir buradan götürdüm və içindən keçirtdim. Bir daha götürürəm, buradan götürüb içindən keçirdirəm. Bir bu ilmədən götürürəm, götürdüm. Bunu da bunun içindən çıxardıram. Daha sonra bir bu ilmədən götürüb içindən çıxardıram. Götürdüm, içindən çıxardıram. Bir bu ilmədən bu formada götürüb beləliklə sona qədər bu formada toxuyuruq. Deməli, xanımlar, gəldim, sona çatdım. Sonuncudan bir daha buradan da iki qanad götürürəm. Burada da iki qanadı götürürəm. Götürdüm və içindən çıxdım. Bu formada birləşdirdim. Bu cür görünür. Daha sonra bir zincir çəkirəm. Dibindən götürürəm, eyni yerdən bir toxuyuram. Deməli, bunu 3 milli ilə toxumuşdum. İndi yuxarı hissəsini 3,5 milli ilə toxuyacağım. Bir ölçü böyüdürəm. Beləliklə, hər birinin baş hissəsindən götürürəm. Götürdüm və toxudum. Buradan götürdüm. Bir çuxur hissəyə düşür, bir təpə hissəyə düşür. Bu formada hər birini təpəsindən götürürəm, toxuyuram. İndi çuxur hissədən götürürəm və
toxuyuram. Gördüyünüz kimi hər birinin içindən götürürəm və toxuyuram. Bu formada. Bu formada ta başladığımız yerə qədər gəlirik. Bu nöqtəyə qədər gəlirik eyni qaydada. Formada bura qədər toxuyuruq. Bir çuxur hissədən, bir təpə hissəsindən, bir çuxur hissədən, bir təpə hissəsindən formada toxuyaq. Gəlib sona çatdıq. Formada sonuncunu da eləyirəm və buradan ilk başladığımız buradan başlamışdıq. Buradan salırıq formada, saldıq və bunun içindən keçirdik. Formada keçirdik. Bir zincir çekirik. Bir zinciri çəkdik və buradan davam eləmirik. İndi belə çeviririk. Çevirdik bu tərəfə. Buradan deməli gəlib burada bitirmişdik. İndi yenə də bu tərəfə gedirik. Bu tərəfə davam eləmirik, bu tərəfə qayıdırıq yenə də. Bir daha deməli bir zincir çəkdik. İndi davam eləyirik. Bu formada. Eyni qaydada bu formada hər bir ilmənin başından bu formada toxuyuruq. Deməli, ilmənin başından götürürük. Artırma, azaltma eləmədən neçə ilmədirsə, mən ilmələrin sayını saymadım. Santı ilə elədim. Demək, 60 santı idi. 60 santıya lazım olarsa ilmələrin də sayını sayıb deyərəm sizə. Bu formada ilmənin sayının fərqi yoxdur. Bu formada hər bir ilmənin başından götürürük. Bu formada hər iki qanadından. Yəni bir qanad götürmürük. Bu formada belə. Bura gəldik. Belə formada gəlirik. Tam burada sona çatanda bir daha buradan qaydırıq geri. Bu formada beləliklə bu formada davam edirik. İndi bir daha sizə göstərəcəm. Bu formada deməli gəlirik bura çatanda o formanı bir daha sizə izah eləyərəm. Beləliklə sona qədər bu cür toxuyuruq. Sona qədər gəlirik. Xanımlar, tərs üzünü toxuyub qurtardım. Və keçirəm. Birləşdirirəm. Bir zincir çəkirəm bu formada. Deməli, siz bu
yerini qarışdırmamaq üçün istəsəniz əgər mən belə işarə qoyuram sizin üçün. Zinciri çəkdim, işarəni qoydum. Siz də ilk elə lap əvvəlindən burada birləşdirəndə həmin vaxtdan eləsəniz sizin üçün çətin olmaz. Bir də ki, məsələn, indi tərsini toxumalıyam ya düzünü toxumalıyam. Arada, məsələn, ara verirsən, bilmirsən tərsdə qalmışsan, yoxsa düz üzdə qalmışsan, onu bilmək üçün indi mən çevirdim. Tərsi toxudum, qutardım, indi çevirdim. Deməli, burada necə bilinir? Bax, bu formada belə dəliklər var. İlmələrin başı var. Gördüyünüz kimi arxa üzdə yoxdur. Arxa üzdə bu formadadır. Onu bilmək üçün, deməli, baxırsınız, görürsünüz ki, burada yer var. Bunu belə eləyib toxumalıyam. Bir daha. Deməli, burada baş tərəfidir. Salıram, götürüb toxuyuram. Salıram, bu formada götürüb toxuyuram. Bu formada deməli, bu arasını sonradan birləşdirmədiyimiz üçün ona görə də bu belə eyni yolu getmirik, eyni cür getmirik. Ona görə bir dəfə gedirik, bir dəfə də qayıdırıq. Ona görə gedəndə bu üzü ilə gedirik, qaydanda da çeviririk, tərs üzü ilə gedirik. Yenə göstərdiyim kimi, əgər tərsi toxumalısan, ya düzü toxumalısan bilmək üçün, burada ilmələrin başlığı var. Bu burada var, ilməni salmaq üçün. Amma bu hissədə yoxdur, görünmür. Elə ancaq toxunuşdur. Onu bilmək üçün bu formada baxırsan, ilmələrin başlığı varsa əgər, deməli burada. Deməli bir dəfə bu tərəfi ilə gedirsən, düz üzü ilə gedirsən, gəlirsən, bura çatanda çevirirsən, bir dəfə də tərs üzü ilə gedirsən. Bir dəfə düz üzü ilə toxuyursan, bir dəfə tərs üzü ilə toxuyursan. Bu formada istədiyimiz ölçüyə gələnə qədər toxuyuruq. Daha sonra mən neçə santı olduğunu yetər qədər toxuyum. Mənim toxuduğum neçə santı olduğunu onda sonda deyəcəm. Bu formada, bu qaydada deməli bir neçə sıra toxuyuruq. Və göründüyü kimi bax, başlığı görünür. İlmələri görünür. Formada bir neçə sıra toxuyuruq. Mən istədiyim ölçüdə toxudum. Siz istəsəniz bunun hündürlüyünü istədiyiniz ölçüyə qədər yüksəldə bilərsiniz. Bu sizin istəyinizdən asılıdır. Krop şəklində istəsəniz elə toxuyursunuz, istəsəniz biraz daha uzun toxuyursunuz. Bu istəyinizdən asılıdır. Siz öz ölçünüzə uyğun, hündürlüyünü öz ölçünüzə uyğun toxuyursunuz. Mənim üçün bu qədər yetərlidir. Və deməli ölçürəm. Bu kənarlarından deməli 6 santı bu kənarından ölçürəm. 6 santı deməli bura sancaq vururam. Bu formada 6 santı ikisinin arasından. Və bunun arxasından da tam arxasından eyni olmalıdır. Ölçüsü elə olmalıdır ki, uyğun gəlməlidir. Tam arxasından elədim və bu kənarından 6 santı ölçürəm. Buradan və bunun tam arxasından baxıram. Tam arxası necədir? Tam arxasından. Çünki toxuduğumuz ölçü uyğun gəlməlidir. Və deməli bunu tam arasından elədim. 2 ilmə bu tərəfdən, 2 ilmə bu tərəfdən. Deməli 2 ilmə 1, 2.
2 ilmek bu tərəfdən başından götürürük və götürdüm və bunu düyün vururam. Düyün elədim və bir dənə toxuyuram. Zincir çəkirəm. 1 2 deməli açıram. Deməli 3 və 4. 4 ilmənin üstündən toxudum. Toxudum və çevirirəm. Çevirdim və bir zincir çəkirəm. 1 2 3 və 4 və zincir çəkirəm. Deməli, bu formada indi hər bir ilməni bir o tərəfdən, bir bu tərəfdən bu formada bunu toxuyuruq. Gördüyünüz kimi istəsəniz daha ensiz də eləyə bilərsiniz. İstəsəniz daha enli də toxuya bilərsiniz. Bu formada siz istəsəniz biraz daha enli toxuya bilərsiniz. Hər bir ilmənin başından toxuyuruq. Bu formada mən 4 ilmənin üstündə toxudum. Siz daha istəsəniz daha uzun enli eləyə bilərsiniz. 6, 8 bu formada. Ancaq bunu eləyəndən sonra ölçürsüz santını hər iki tərəfə eyni bərabərdə. Bunu belə toxuyuruq. İstədiyimiz ölçüyə gələndən sonra yenidən. Əgər istəsəniz ancaq məsələ zincir çəkərək də eləyə bilərsiniz. Ancaq zincirlə eləyib, demək zincir şəklində eləyib ip kimi bağlaya da bilərsiniz. O formada da çox gözəl qalır. İstəsəniz o formada da toxumaq olar. Bu formada toxuyum. Siz də eyni formada toxuyursunuz və yenidən birlikdə hər iki tərəfi toxuyuram. Daha sonra ölçüsünün neçə santı olduğunu mən sizə göstərəcəm. Deməli, sonunu da göstərim sizə. Bir daha göstərirəm. 4 ilmənin üstündə toxumuşam. Deməli, burada bitirəndə, bu sıranı bitirəndə bir zincir çəkirik, dönürük, bir daha ikinci ilmənin başından bir toxuyuruq, üçüncü ilmənin başından bir toxuyuruq və sonuncu ilmənin başından götürürük, bir toxuyuruq. Daha sonra bir zincir çəkirik, bir daha dönürük. Bir zincir kənarın bir toxumasıdır. İkincinin üzərindən bir toxuyuruq.
Üçüncünün üzerinden bir toxuyuruq. Dördüncünün üzerinden kenardan, tam kenardan götürürük. Bir toxuyuruq ve bir zincir çekirik. Bu formada deməli bir de kenara gələk. Zincir çektim. Daha sonra ikincinin üstünden götürürük, bir toxuyuruq. Üçüncünün üstünden götürürük, bir toxuyuruq. Tam kenarından götürürük, bir toxuyuruq ve çevirdim. Şimdi burada necə başlamışdıqsa, burada da elə tamamlayırıq. Deməli, birincidə başlanmağı göstərmişdik. Bu hissədə. Bu hissədə də bitirməni göstərirəm. Deməli, kənarı qurtardıq. İşarələdiyimiz yer buraydı. Tam bu hissədən buradan götürürük. Deməli, buradan ipimizi götürürük. Çıxardırıq içindən. Və bir daha növbəti götürdük və bunun içindən çıxardırıq. Üçüncünü götürürük. Növbəti ilməni içindən çıxardıram. Tam kənarından götürürəm. Tam kənarından götürürəm və bunu da götürürəm. Bundan götürdüm, çıxartdım. Bir daha tam kenarından götürdüm. Bundan növbəti ilmədən çıxartdım. Bunu da içindən çıxartdım və bu formada. Gördüğünüz kimi burayla bura tam. Daha sonra bu ilməni növbəti boşluqdan salıram. İlçəmi salıram. Buradan çıxardıram. Və bunun içərisində bu formada da toxuyaraq bitiririm. Bu formada bunu sona qədər bitiririk. Gördüğünüz kimi deməli bu krop yarım gedir. Siz ama isteseniz tam şekilde uzada bilərsiniz, böyüdə bilərsiniz. Ölçü siz özünüz istediğiniz ölçüde, uzunluğunu istediğiniz ölçüde toxuyursunuz. Bu formada deməli bir əl işimizin daha sonuna gəldik. Deməli, əgər bəyəndinizsə, əl işimi bəyəndinizsə, like etməyi, bəyənməyi unutmayın. Abunə olmağı unutmayın. Zınqrov işarəsini aktiv etsəniz, yeni əl işlərimdən ilk siz xəbərdar olacaqsınız. Yeni işlərimdə görüşmək ümidi ilə hələlik.